İnnovator podkastının növbəti verilişinə xoş gəlmisiniz. Bugünkü qonağımız yeni texnologiyaların inkişafına dəstək İctimai Birliyinin sədri Ceyhun Xəlilovdur. Ceyhun bəy, xoş gəlmisiniz. Necəsiz? Sağ olun, təşəkkür edirəm. Çox gözəl. Bu gün biz sizinlə aerokosmik modelçilik haqqında danışacağıq. Bilirəm ki, bu sahə sizə kifayət qədər yaxındır və bu sahədə uzun müddətdir çalışırsınız və müəyyən etdiyiniz addımlar var bu sahədə. İlk olaraq imkan varsa bizim qonaq, bizim izləyicilərə özünüzü təqdim edin ki, bu sahəyə necə gəlib çıxmısınız? Ümumiyyətlə bu maraq hardan gəlib sizə? Bəlkə uşaqlığından bu ilə maraqlanmısınız və ya müəyyən sahədən sonra bura keçmisiniz. Bir qısa olaraq bu haqqda məlumat verərdiniz. Təşəkkür edirəm. Aerokosmik modelçilik özü bir neçə modelçiliyi özündə birləşdirir. Bura peyk modelçiliyi, təyyarə modelçiliyi, raket modelçiliyi aiddir. Dünya praktikasına baxsaq, məsəl üçün FAI-nin nəzlində tək raket modelçiliyi üzrə 12 növ var, 12 kateqoriya var. Təəssüflər olsun ki, Azərbaycanda biz bunların sadəcə bu günə qədər 6 növünü keçirdə bilirik. Mən özüm peyk modelçisiyəm, eyni zamanda da raket modelçisiyəm, amma nəticə olaraq nəticə əldə etdiyim peyk modelçiliyi olub deyə, o yüzden peyk modelçisi deyirəm. O sahədə daha hansısa nəticələrə nail olmusunuz? Xatırlayırsınızsa, hətta 90-cı illərin əvvəllərində öz fəaliyyət dərnəkləri var idi və onlar hamısı tabe idi. Avia modelçilikdən gedir söhbət təbii. Onlar hamısı tabe idi, DOSAF-ın nəzlində yerləşirdilər. Daha sonra onlar Təhsil Nazirliyinə, sonra Ekologiya Nazirliyinə tabe oldular. Ondan sonra isə bu texniki idman növü demək olar ki, bir müddət itdi. İlk növbədə bunu onunla belə əlaqələndirmək olar ki, biz müharibə devri yaşadıq, keçid devri yaşadıq və o devirdə bəzi təhlükəsizlik və strateji, belə deyək, məqsədlər daha önəmli olduğuna görə başa düşmək olardı. Bir müddətli arxa plana keçdi. Bəli. Müharibə dövründən sonra isə, 2020-ci ildən sonra isə artıq dövlət tərəfindən qayğının göstərilməsini əyani surətdə hamımız görürük və son 5 ildə bizim əldə elədiyimiz nailiyyətlər ki var, hansı ki, real nailiyyətlərdən gedir söhbət. Bunlar nə heç bir ictimai birliyin və ya özəl bir tədris mərkəzinin və ya hansısa bir qurumun işi ola bilməz. Bu belə bir texniki idman növüdür ki, bu ancaq və ancaq dövlət qurumlarının birgə koordinasiya iştirakı ilə baş verə bilər. Yəni, ümumilikdə koordinasiya olmasa bir qurum bir yerə qədər hansısa işi görə bilər. Ondan sonra bəli, burada asayişin qorunması daxil, pirotexnik vasitələrin ölkəyə gətirilməsi xüsusi qaydada, qanunvericiliyə uyğun olaraq, onların xüsusi pirotexnik deməli, vasitələrə nəzarət edən şöbə var. Xüsusi xilas etmə xidmətində Fövqəladə Hallar Nazirliyinə gedir söhbət. Onların iştirakı olmadan ümumiyyətlə bu işlər görülə bilməz və çox təşəkkür edirəm dövlət qurumlarına ki, belə bir dəstəyi göstərirlər ki, biz bu texniki idman növünü Azərbaycanda inkişaf etdirə bilirik. Çox gözəl. Siz bayaq qeyd etdiniz, nədə ondur? Peyk və raket modelçilikdə deyirsiniz, Bəli. Bunlar fərqlidir. Yəni bir adi izləyici üçün fərq nədədir? Yəni bunların fərqi, əsas fərqləri nədən ibarətdir? Yəni ümumiyyətlə bizim üçün bu, yəni qıraqdan bir düşünən bir insan üçün bunlar ikisi də bir şeydir. Amma mən anladığım qədərilə bunlar fərqli bir yanaşmalardır. Bəli. Gəlin onda ilk növbədə modelçiliyin nə olduğundan başlayaq, daha sonra fərqə gələk. Ümumiyyətlə modelçilik indi bilirsiniz ki, belə bir dövrə gəlib çıxmışıq ki, 3D modelçilik də var ki, bu detalların xüsusi deməli proqram vasitəsilə hazırlandıqdan sonra onların istehsalın çapına verilir və onlar da model sayılır ki, o hazırlanmış bir maket formasına gəlir və istifadə. Bu motorika ruk deyil, yəni əllə bunu siz hazırlamırsınız. Bəli. Modelçilik isə texniki idman növündə burada sırf əllə hazırlanmalıdır. Misal üçün və modellər çox yüngül olmalıdır. Mən raket modelçiliyindən başlayıram, daha sonra bir hamısını deyim. Misal üçün deyək ki, Finlərin hazırlanması, stabilizatorların, tənzimləyicilərin hazırlanması. Bu xüsusi taxta növüdür ki, balza. Ən yüngül taxta növü sayılır və uşaqlara artıq az yaşında balzanın nə olduğu, daha sonra kağızdan gövdənin hansı qaydada qəlbləmə ilə hazırlanması, ondan sonra başlıq hissə apsikatil, onun hansı qaydada yonulması və həndəsi fiqur formada, konus formada hazırlanması, hansı ki, bunların hamısı əllə hazırlanmalıdır. Artıq növündən asılı olaraq paraşut, streamer, raqala və bu kimi növlərin daxili tapşırığın yerinə yetirilməsi, yəni müəyyən olmuş hündürlüyə qalxdıqdan sonra raket artıq başlıq hissə açılır. Əgər raket modelçiliyi idisə, raket çıxır və eniş dəqiqliyi və təbii ki, hündürlük də önəmlidir. Eniş dəqiqliyi hesablanır, müddət daxil. Yəni bu çox düzdür, sözü kəsirəm. Bu yarışlarda bunların qalxıb və enməsi də o halda anladığım qədərilə nəzərə alınırdı. Yəni bu düzəldilən model, raket modeli sadəcə olaraq belə deyim də vizual görüntü ilə dəyərləndirmir. Onun müəyyən uçması, enməsi, düzgün enməsi, bəli, yıxılmaması və s. bunlar da nəzərə alınır. Təbii, hündürlüyün hesablanması və zam müddət, bunlar hamısı nə ilə götürülür? Bu birinci sürətdə növünə görə, ikinci onun istifadə etdiyi mühərrikin gücünə görə çox önəmlidir və modelçiliklə bağlı bunu da deyim ki, məsəl üçün peyk modelçiliyin özü də belə raket modelçiliyinin əvvəllər nəzlində olubdur. Niyə? Çünki biz hansısa bir peyki, burada var Kalsat və ya Kubsat, fərq etməz. Zaten bu peykin müəyyən olmuş məsafəyə qədər qalxması raket tərəfindən icra olunur. Daha sonra artıq high power level'da kateqoriyasından danışıram. Peyk çıxır və öz görevini, tapşırığını yerinə yetirməlidir. O artıq yerin çəkilişlərini götürüb impuls kodlaşması daxil ötürməlidir jürinin olduğu məntəqəyə və orada kodlar göndərilir ki, o kodlar geri, telemetrik, onlar kablosuz iletişim, haberləşmə deyilir və göndərildikdən sonra bunlar hamısı hesablanır. Və eyni zamanda bir də faydalı yükün özünün daşıyıcısı var. Onun da ayrılaraq tam paraşutla sağlam şəkildə yerə enməsi önəmlidir. Və bu bütün dediklərim ki, tam deyil, onların hamısının ayrı-ayrılıqda hesablanması fərqli jüri komandası tərəfindən yerinə yetirilir. Çox maraqlıdır. Bu bəs bu gənclərdə, uşaqlarda bu marağı necə oyadırsınız? Yəni bu ümumiyyətlə hansı yaşdan başlayır? Niyə deyirəm? Çünki siz hal-hazırda danışdığınız halda da belə çox maraqlıdır, yarışdır, amma mən daha çox belə deyim də raketdə uçmaq istəyirəm də, nəinki modelçilik eləyim də və uşaqlar da çox daha çox belə deyim, nəyinsə içində olmağı daha çox xoşlayırlar, nəinki oturub nəyisə hazırlasın. Düzdür, bir digər yanaşmadan baxsaq uşaqlar Lego yığmağı da xoşlayırlar. Yəni bu ümumiyyətlə uşaqlarda bu marağın təşviqi necə formalaşır? Ümumiyyətlə varmı bizdə? Mən bildiyim qədərilə bizdə məktəblərdə belə bununla bağlı belə xüsusi bir dərslik və s. yoxdur ki, əvvəl astronomiya var idi. Hal-hazırda bilmirəm, düz astronomiya və s. Təqdim olunurmu uşaqlara yoxsa yox, amma bu marağı necə oyadırlar uşaqları ki, uşaqlar nəticədə gəlib bununla məşğul olmaq istəyirlər. Bəlkə robotiksə gedənlər nəticədə maraqlanıb sizə gəlirlər. Ya bu sahədə daha doğrusu modelçilik sahəsində yarışlara qatılmaq istəyirlər. Yoxsa necə bu baş verir? Yəni gənclərdə bu maraq necə oyanılır ki, onlar bu yarışlara qatılmaq istəyirlər və bu yarışda iştirak edirlər? İlk növbədə gəlin biz öz uşaqlığımızdan götürək. Yanınızdadırsa mən 90-cı illərin əvvəllərinə təsadüf edir mənim uşaqlığım. Ona görə mən oranı o vaxt müharibə dövrünə. Elə məndə də o. Yəni bizim valideynlər rahatlıqla o bir devr idi ki, rahatlıqla əldə eləyə bilmirdilər. Deyək ki, pultla idarə olunan maşın. Değildi. Nəyə görə? Çünki belə bir dövr yaşayırdıq ki, 1 milyona yaxın köçkünümüz var idi, qaçqınımız var idi və valideynlər çox ehtiyat edirdilər. Hətta bizə velosiped alanda belə ki, digər uşaqlardan seçilməyək. Bax, bu periodu biz keçmişik. Biz nə edirdik? Biz özümüzə ox düzəldirdik, raqatka düzəldirdik. Bax, bu özü də modelçilikdir. Bəli. Əl qabiliyyətidir. Sanki düzəldirdi. Yox, həqiqətən düzəldirdi. Raqatka. Bəli, düzəldirdi, həqiqətən. Daha sonra Bəli. Əgər xatırlayırsınızsa biz məftildən maşınlar düzəldirdik və onu Bəli. idarə edirdik. Bəli, Düzdürmü? bəli. Bax bu özü modelçilikdir. Və bu periodik daha üst dərəcəyə keçir. Siz dediyiniz Legoların yığılmağı, hər dəfə mən onu eşidəndə mənə deyirlər ki, niyə FPV dron və ya dron modelçilik saymırsınız? Ümumiyyətlə dron modelçilikdir, amma əgər mən hazır bir dron almışamsa və onu uçurduramsa, bu hobbidir. Bəli. Modelçilik başqa bir yanaşmadır. Yəni siz onun yığmasında iştirak etməmisiniz. Sırf özünüz heç nə etməmisiniz siz onu. Varmı modelçilik? Var. Niyə? Çünki Təhsil Nazirliyinin keçirdiyi bir yarış var. O yarışda belə deyək, 70%-ə qədər dronun hazırlanması artıq hazır detallardandır. Elə olur ki, korpusu da özləri hazırlamalı olurlar. Bəli. Bunu başa düşmək olar, amma hazır modelin istifadəsi yox. Uşaqları necə təşviq etmək olar? İlk növbədə məhz bu festivalın keçirilməsinin də səbəbi odur ki, bunun kütləviləşməsinə maraq oyadılsın və əgər biz şərait yaradırıqsa ki, dərnəklər yaradılsın və digər və orada uşaqlar gəlib öz modellərini özləri hazırlayırlarsa, baxın belə bir şey deyim də, çox üzr istəyərəkdən, sualdan biraz kənara çıxıram sizdən. Baxın, böyüyən gənc nəsilə bir fikir verin. Pasiv həyat rejimi keçirilir. Planşet Çünki və telefonda oturublar və artıq uşaqların heç bir marağı, bir hobbiləri yoxdur, ancaq bütün günü sosial mediada. Razılaşırsınız, Tam reallıqdır, bəli, əlbəttə. Amma bu texniki idman növü isə bizi həmin o virtual aləmdən kənarlaşdırır. Əllə düzəltməlisən, uçuşu təşkil etməlisən. Və bu bütün əməyin sərfi, öz əl qabiliyyətinin inkişafı, görün nə qədər faydalıdır bizim uşaqlarımız üçün. Mən motorika üçün və bəli, bəli, bayaq qeyd edirəm, düz buyurursunuz. Baxın, indiki valideynlərin özündə də mən problem görürəm. Niyə? Fikir verin, eşitmişsiniz, yəni yaxınlarında və ya özünüzdə də ola bilər belə bir şey. Uşaqlar götürür kağızdan təyyarə düzəldirlər. Deyək ki, valideynlərin hansısa bir jurnalı, qəzetini, kağızı götürüblər və ondan bir təyyarə modeli düzəldirlər və atış edirlər. Evdə və ya valideynlərin sərt reaksiyasından qarşılaşırlar. Baxın, o uşağın potensialı oradan bilinir. Dəstəkləmirlər onu. Bəli. Əksinə düşünün ki, bəli, bu özü motorika ruqdur. Yəni bu adamın qabiliyyətini göstərir. Bu sabahlarım neynəsin? Usta çağırsın evinə ki, qapını düzəltmək lazımdır. Yəni bu adam biraz buna şərait yaradılsa, artıq evdə xarab olan detalları da özü düzəldəcək. Razılaşırsınızmı mənə? Və digər, bəs bu bundan başlayır. İndi sexlər yaranıb ki, taxtanın rəndələnməsi və ya digər şeylər asan başlayır. Biz isə bu, biz deyəndə ilk növbədə mən qeyd edim ki, bizim müəllimlər beynəlxalq dərəcəli müəllimlərdir. Məhz mənim müəllimim özü də Pərviz Ağayev. O özü professordur və Azərbaycana Dünya Kubokunu 2001-ci ildə gətirmiş ilk Azərbaycanlıdır. Biz ondan öyrəndiklərimizi mən sizə bir deyim. Deməli, xüsusi rəndə ilə taxtanın hamar yonulması daxil bütün görülən işlərin əllə, səliqə ilə görülməsi. Bir neçə dərs sadəcə mişarlamanın dəqiqliyi öyrənməlidir, vərdişlər. Və bundan başlayır daha rezin mühərriklərinin yaradılması ki, uçuşları rezin mühərriklərlə idi. Yenə də qayıdıram 90-cı illərin əvvəllərində, xatırlayırsa biz avtomatlar düzəldərdik rezinlə. Bəli, bəli. Ki, baxın, onun artıq faydalı modeli. Faydalı modeli. Və bunun hamısı çox təəssüf ki, itmək üzrə idi. 2020-ci ilə qədər biz artıq onu geri qaytarırıq. Və Təhsil Nazirliyindən bir neçə dəfə müraciət etmişik, Gənclər və İdman Nazirliyindən dəfələrlə müraciət etmişik. Hələ geri dönüş yoxdur. İnşallah pozitiv yanaşırıq ki, bəlkə gördüyümüz fəaliyyətləri izlədikdən sonra bizə etimad göstərirlər və bizdən də yaxşı bilirsiniz ki, məktəblərdə əmək dərsləri var və o əmək dərslərinin hansı səviyyədə getdiyi barədə biz indi müzakirə etmirik, amma orada məhz modelçiliyin tədrisi bizə çox şey qazandırar. Ümumiyyətlə, çox üzr istəyirəm, çox maraqlı olmalıdır əmək dərsi. Çünki biz özümüz də bizim cavanlığımızdan da yadımızdadır ki, yəni əmək dərsləri və idman dərsləri ən belə deyim də rahat olan dərslərdən biri idi və əksər hallarda uşaqlar orada ciddi iştirak etmirdilər və ya belə deyim də bizim dövrdə oradan qaçırdılar belə deyim də o dərslərdən. Çünki maraqlı deyildi. Yəni standart olaraq hər dərs eyni olaraq sizə bir şeyi rəndələməyi verirdilər. Heç şey izah da eləmirlər. Deyirlər buyur, get nəyisə nə bilim rəndələ və ya şkurkala bəsdir. Yəni həqiqətən də siz dediyiniz kimi əgər bu dərslərin içində aerokosmik modelçiliyi ilə bağlı hər hansı bir maraqlı bir şeylər etsələr, tək bu modelçilikdən getmir də fərqli. Misal üçün 3D printer əsasında nəyisə print etmək. Misal üçün sən bəyəndiyin bir oyuncaq var, sevdiyin bir oyuncaq var, onu print elə misal. Fərqli də, yəni bir fərqli maraqlı etsələr, tam razıyam. Biz razıyam ki, çox maraqlı olar. Təhsil Nazirliyində bu barədə söhbət edəndə onlar bizə dedilər ki, bizim STEAM proqramımız var. Çox əla. Mən çox sevinirəm. 3D printerlər təqdim olundu məktəblərə, amma ondan istifadənin forması o modelçilik deyil. Bu da çox yaxşıdır. Əgər biz 50 il qabağı hesaba alıb bu gün addım atmalıyıqsa, modelçilik geri qaytarılmalıdır və idman və əmək dərsinin birləşməsindən belə bir texniki idman növü yaranır və bu bizim gələcəkdə uşaqların inkişafı üçün çox önəmlidir. Bax, bir dənə də örnək gətirim sizə. Ola bilər fərqləndirmələrim bəyənilməsin, amma yəni mən öz belə deyək də vizyonuma, qabiliyyətimə uyğun ki, bu normaldır, yəni siz öz yanaşıram. Məsələ belədir. Siz bizim həmişə fikir verirsinizsə, inkişafı çalışırlar fərqləndirilsinlər xarici ölkələrlə. Tutaq ki, Yaponiya ilə. Bəli. Yaponların yaşam tərzinə bizim yaşam tərzi eyni deyil. Bu fərqləndirilə bilməz. Tamamilə razıyam. Mənə onların mentalitet belə eyni deyil. Tam razıyam. Onlar işləyəndə istirahət edir. Kitab oxumağı onlar özlərinə istirahət sayırlar. Onlar işləməsə depressiyaya düşər. Yəni onların konfiqurasiyası belə qurulub. Biz isə işləyəndə depressiyaya düşür. Əksinə. Siz inanırsınız, mən bir dəfə bir yaponun kalkulyatorla işləməsinə baxmışdım. Mən o artıq işini bitirdi, mən hələ orada qalmışdım ki, o necə işləyirdi. Və mən başladım analiz etməyə ki, həqiqətən də biz bunlarla müqayisə oluna bilmərik. Niyə? Əgər biz, mən və ya bir digər Azərbaycanlılar, biz əgər kalkulyatorla nəsə hesablayırıqsa, bax bunu bu qayda edirik. Şəhadət barmağını götürürük. Bəli. Yaponun isə işləməsi, bütün barmaqlarını, bütün barmaqlarını mən başa düşdüm ki, bunu qəsdən etmir. Niyə? Çünki sonradan öyrəndim ki, uşaq vaxtından yaponlara həm sağ əllə yazmağı, həm sol əllə yazmağı öyrədilir. Motorika çox güclü inkişaf olunub. Tamamilə razıyam sizə. Və bizim müəllimlərimiz, deyək ki, yenə Pərviz müəllim adını çəkəcəm. Pərviz müəllimin müəllimi Şamil müəllim. Onun adını çəkəcəm. O da 69-cu SSR çempionu olubdur. Bunların önə çəkilməməsi, bunların arxa planda qalması bu idman, texniki idman növünün inkişafının qabağını alır. Bu şəxslərin bacarıq və bilikləri əslində yerli standartların müəyyən olunması üçün ən unikal vasitədir. Bu hər sahəyə aiddir. Yəni xaricdə ekosistemimizi götürək. Ekosistemin inkişafı üçün fərqli-fərqli agentliklər xaricdən mütəxəssislər cəlb eləyirlər və onlar bura öz ekosistemlərini gətirmək istəyirlər. Bu mümkün deyil. Bu sadəcə mümkün deyil. Mən də dediyim bir yerli standart yaranması üçün yerli təcrübə və yerli uyğunluq müəyyən olunmalıdır. Siz ən yaxşı maşını gətirə bilərsiniz bura. Markanı çəkmirəm adını. Amma onu yox, bu yəni, şərtlər... Misal, çox siz dediyinizə çox üzr istəyirəm sözü kesim. Misal, Tesla, hamı Tesla gətirir. Görürlər ki, Amerikada öz-özünə idarə edir də. Yəni siz maşını idarə etmədən maşın idarə olunur, bütün yolları gedir və s. Azərbaycana gətirirlər, görürlər ki, yox, onu elə idarə etmək olmur. Gerim mən özüm sükanın arxasında oturum, idarə edim. Yəni ki, siz dediyiniz misala uyğun olaraq. Yəni xaricdə gördüyünüz o demək deyil ki, o model bilavasitə sizin ölkənizdə implementasiya ola bilər. Bizdə benzinin tərkibi oradakı kimi deyil. Bizdə dizelin tərkibi oradakı kimi deyil. Qanunvericilik elə deyil. Bizim qanunvericilikdə icazə yoxdur ki, maşının arxasında adam olmadı və ya daha doğrusu sükanda əli olmadan insan idarə etsin. Ya bu rəsmi olaraq qadağandır. Sən gərək sükanı özün idarə edəsən. Yəni bu ən azı bu qayda yoxdur. Avtomobildən danışırıq və çox təəssüf hissi ilə qeyd eləyirəm ki, məhz Azərbaycanda avtomobil modelçiliyi də süquta uğramaq dövrünü yaşayır. Heç varmı ümumiyyətlə? Yox, var, əlbəttə var. Var, RS Karting və digər klublar var ki, onlar... Hə, karting də ora aiddir. Model. Əlbəttə. Okay. Bəli, iş burasındadır ki, əgər o hazırlanırsa... Hə, orada hazırlanırsa, əllə hazır hazırlanırsa, gətirilmirsə. Yox, yox. Hə, razı. Amma bizdə hazırlanırmı? Məncə hamısı gətirilir. Bəlkə də ola bilsin. Məhz süquta uğrama səbəbi budur. Bəli. Standartlarla bağlı əgər biz nümunə deyiriksə, bəs bunu da deməliyik ki, bu yaxşı bir şeydir ki, yeniliyin Azərbaycana gətir. Mən özüm də yenilikçi tərəfdarıyam, yenilikçiyəm. Amma bir məsələ var. Məsəl üçün, siz evdə yəqin balıq saxlayırsınız və ya kimsə də. Əgər biz yeni balığı evə gətiririksə, o suya birbaşa onu buraxmırıq. Biz onu gətirdiyimiz paketdə suya salırıq, temperaturları uyğunlaşdırırıq. Adaptasiya elətdirir. Daha sonra balığa buraxırıq. Məsələn, siz Seulda ən azından yeni smart şəhərlər qurulanda da elədir. Hansısa bir proyekt, software bir xidmət varsa, onun birinci lokal bir şəhərcikdə, Qaradokda test elə, sonra sistemə buraxılır. Təəssüf ki, bizdə belə deyil. Bizdə geniş tətbiq olunur dərhal. Səbəbini də deyim sizə. Bu ekosistemin, təəssüf olsun ki, ekosistemin oyunçuları anlayışı var ki, tez-tez eşidirik. Mən razı deyiləm bundan. Bizim ekosistemin oyunçuları müxtəlif agentliklərin rəhbərləridir. Oyunçular yoxdur burada və müəyyən olunmuş ssenari üzrə fiqurlar var. Biz də çalışmalıyıq ki, o fiqur olmayaq, iştirakçı olaq. İştirakçı olmaq üçün də ən azından baş verənlərə pozitiv yanaşmaq lazımdır və nə qata bilərəm, nə dəyər qata bilərəm, ona baxmalıyıq və öz işimizlə məşğul olmalıyıq. Bizim işimiz də məhz budur ki, bu texniki idman növünü Azərbaycanda maksimum necə inkişaf elətdirə biləriksə, biz onu aşılayaq. Misal üçün, hər keçirdiyimiz Aerokosmik Modelçilik Festivalı bir sonraki əvvəlkindən daha yaxşı keçirilir. Belə ki, bu il Azərbaycan tarixində ilk dəfə 4 S4D kateqoriyası keçiriləcək. Bu raketa plan kateqoriyasıdır ki, heç bir zaman bu kateqoriyada idman, texnik idman növü üzrə yarış keçirilməyibdir. Bu il keçiriləcək və düşünün, raket planer qalxır müəyyən olmuş məsafəyə qədər, artıq qalxdığı müddətdə də öz qanadları açılır və xüsusi tapşırığı uçuş dövrəsinin yerinə doğru yetirmək. Dediyim bu konfiqurasiyanı uşaqlar əlləri ilə özləri düzəldiblər. Burada mühərrikləri rezinlər əvəz edir. Uçuş yataqları və digər bütün bunların, daha doğrusu mühərrik yataqları və bunların hamısını öz əlləri ilə düzəldiblər. Və bunu icra edəcəklər. Əgər düz icra etsələr, artıq qalibdirlər. Baxın, vəziyyət bax bu yerdədir. Bu çox gözəl qeyd etdiniz. Bu modelçilikdə biz kifayət qədər uşaqlara fayda gördük. Həqiqətən də bu uşaqlara faydalıdır və burada iştirak etməlidirlər həm motorika baxımından, həm beyin inkişaf baxımından, həm gələcək baxımından. Amma burada potensial olaraq, yəni burada iştirak edən modelçilikdə nəticə itibarilə son dönəm olaraq hara gedirlər yəni bu uşaqlar? Yəni bu nəticədə raketi idarə edənmi olacaqmı və ya raketdə hər hansı bir kosmosa qalxan bir insan olacaqmı? Yəni bunların növbəti addımı nədir? Yoxsa yəni bu modelçilik daimi olaraq bu modelçiliklə məşğul olmalı? Yəni onun başqa bir yöntəmi və ya inkişaf yeri yoxdur. Yəni növbəti addım nədir bu modelçiliklə maraqlanan və iştirak edən bir şəxsin? Aydındır. İlk növbədə bunu qeyd etmək lazımdır ki, raket və peyk modelçiliyi Azərbaycanda yeganə texniki idman növü deyil. Misal üçün, şahmatın özü də bir texniki idman növüdür. Şahmatı inkişaf elətdirib, Grand Semester olub, hara gedəcəksə, raket və peyk modelçiliyini inkişaf elətdirib, ondan qat-qat qabağa gedəcək. Və bunu ona görə deyirəm ki, təəssüflər olsun ki, bu sahə üzrə Azərbaycanda 5 ildir biz çalışırıq ki, federasiyanın təsis olunmasını həyata keçirdək və buna heç bir vəclə nail ola bilmirik. İnşallah ki, olarıq. Sualınıza cavab olaraq isə bildirim ki, astronavtika, aerokosmonavtika bunlar fərqli anlayışlardır. Necə ki, elektronika, elektrotexnika, elektromexanika. Raket anlayışı, raketdən istifadə etmə anlayışı bu məhdud yanaşma ola bilməz. Belə ki, raket Müdafiə Sənayesi Nazirliyində hal-hazırda mütəxəssislər var ki, iştirak edirlər və işləyirlər. Bizim isə yanaşmamızda məhz kosmik yanaşmanı götürsək, Azərbaycan raket industrial sahədə ölkəsi deyil. Sovetlər dövründə də Qazaxıstan, bilirsiniz, Baykonurun stansiyanın yerləşməsi Baykonurda idi, heç o da yerinə görə düz müəyyən olunmamışdı. Və biz elə bir meridian və paraleldə yerləşirik ki, ekvatora daha yaxınıq və bu mümkün deyil. Bəs onda Fransa necə mümkün deyil, sual verə bilərsiniz. Onlar özləri müstəmləkəsi olan adalardan bunu icra edirlər. Mən bunun texnik tərəfinə çox vaxt ayırmayım, mən sizin suala odaqlanam. Təbii ki, bu müxtəlif belə deyək, formaları var. Çoxları da misal üçün X-Space-i nümunə olaraq götürür ki, bəs bu necə ola bilər ki, mümkün? Kommersiya bir. Kommersiyal. Uçuşlar var, hansı qata qədər qalxır? Məsəl üçün, stratosferə mi qalxır, mezosferə mi qalxır? Bu önəmlidir. Hansı tapşırıqları yerinə yetirir? Əgər biz kosmonavtikadan danışırıqsa, bu spesifik bir yanaşma olmalıdır və hər gördüyümüz yəni, kimi deyil. Mən niyə görə bunu verdim? Çünki bunu model edən bir uşaq 100% ki, xəyal eləyir ki, nəticədə mən bəli, burada tamamilə düz uçacağam. Tamamilə düz buyurursunuz. Baxın, mən deyim sizə, astronavt olmaq üçün sizin yanaşma ilə baxırıq. Amma raket modelçiliyi üçün mən həmişə baxıram öz Azərbaycanımın istifadə eləyə biləcəyi sahələrə. Bu Müdafiə Sənayesi Nazirliyi. Yer, hava, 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 yer raketləri var. Uzaqdan idarə olunan raketlər. Bunların istifadəsi bir məsələdir. Bunun istehsalı, hazırlanması və onun proqram təminatının bizə məxsus olmağı bir məsələdir. İkinci vacib məsələ. Məhz deyək ki, raket modelçiliyində və pek modelçiliyində, məhz kosmonavtika sahəsində mən uçmaq istəyirəm, sizin yanaşmanız kimi. Gələcəkdə biz bunu kommersiallaşdıra biliriksə, kosmoplanların hazırlanmasını həyata keçirdə biliriksə, təbii ki, bunu icra edə biləcəyik. Biz nə etməliyik? Burada milli kadrlar mı hazırlamalıyıq, yoxsa adını çəkməyək də, ölkələr var, onlara müraciət edək ki, bizə P2 sat, sonra biz o P2-dən istifadə edək, sonra da biz kanalları sataq. Yerli kadrların hazırlanması çox önəmlidir, çox önəmli məsələdir və gələcəkdə onun idarə olunması da bizim mütəxəssislər tərəfindən icra olunmalıdır. Mütəxəssislər, yerli mütəxəssislərin hazırlanması isə ta A hərfi sıfırdan başlasa bu modelçilikdir. Və o baxımından bu çox önəmlidir. Buna yanaşma da belə deyək, dövlət tərəfindən qayğı və belə deyək, nəzarət gücləndirməlidir, mənim fikrimdir. Hal-hazırda biz çox razıyıq. Çünki birdən-birə də qurula bilməz hər şey. Pilləli şəkildə olmalıdır. Amma elə bu dediyinizə uyğun olaraq növbəti sual idi ki, bu dəstəklə bağlı həm özəl və həm də ki, dövlət tərəfindən nə dərəcədə buna dəstək var və sizin sözünüzə belə deyim də biraz fərqli olaraq cavab verəcəm. Siz deyirsiniz ki, belə hal-hazırda olan vəziyyətdən biz razıyıq da yavaş-yavaş edirik. Amma texnologiya və dünya bir yerdə dayanmır da. Yəni bəlkə biz daha tez getməliyik. Yəni mən nə üçün deyirəm ki, misal üçün siz deyirsiniz ki, biz potensial kadrları yetişdirdik. Çox gözəl. Bu yetişdirilən kadrları indi hal-hazırda misal üçün yarışda 100 nəfər uşaq iştirak edir. Şərti deyirəm. Və biz bu potensial uşaqları çox gözəl yetişdirdik. Bu uşaqlar yetişəndən sonra harda işləyəcəklər? Ya yenə də ölkədən gedib xaricə hardasa SpaceX-də və sairə kimi şirkətlərdə işləyəcəklər. Çünki burada belə potensial işləyə biləcək yerlər yoxdur da. Bir də müdafiə sənayesi deyirsiniz. Orada da ki, yəni nə qədər potensial işçi lazım ola bilər. Ya biz konkret olaraq ölkəmizdə kifayət qədər nəyisə istehsal etməliyik bu sahədəki potensial bu qədər kadr ehtiyacı olsun. Əks halda da ki, biz sadəcə öyrədirik onları, onlar gedirlər xaricə. Nəticədə yenə də ölkəmiz itirmiş olur. Yəni burada iki tərəfli bir sualdır. Birincisi, dəstək nə dərəcədə yaxşı vəziyyətdədir hal-hazırda, həm özəl, həm dövlət tərəfindən və potensiallı uşaqları inkişaf etdirməyimiz nə dərəcədə bizə təhlükəlidir? Çünki hal-hazırda sahə olmadığına görə biz onları itirə bilərik nəticədə. Tam razıyam. Gəlin belə yanaşaq da. Əgər biz burada məsələyə sırf sizin dediyiniz qaydada cavab verərək ki, davam etsək bu məsələyə, bu başqa rakursa keçəcək. Ona görə gəlin birinci dediyəcəklərimizi indidən əsaslandıraq. Biz Eurovisionda iştirak etmişdik. Biz baş vurduq və iştirak edə bildikmi? Bizə dedilər ki, 2 il müşahidəçi qismində siz iştirak etməlisiniz. Daha sonra siz orada iştirak edə bilərsiniz. Qəbul edirsinizmi məni? Bəli, bəli. Daha sonra siz də avtomobil sürürsünüz, mən də avtomobil sürürəm. Və dinləyicilər də bunu təsdiq edərlər. Siz də sürücülük vəsiqəsi alanda müəyyən olmuş yaş həddi var idi, 16 və ya 18. Bəli, bəli. Biz sizlə imtahana girdik. D kateqoriyası üzrə imtahan verə bilərdikmi? Yox. Niyə? Çünki ona bacarığımız yoxdur. 5 il sürücülük təcrübəsi. Raket və peyk modelçiliyi də birdən-birə K1, K2, K3-ə qəbul ola bilmərsən və ya 12-ci kateqoriyaya girə bilmərsən. Düşünün, Fələstinin İsrailə göndərdiyi raket mühərrikləri kimi mühərriklərdən istifadə edir. Məgər dövlət hər mən modelistəm deyənə o mühərriki təqdim eləməyə icazə verməlidirmi? Yox, əlbəttə ki, verməməlidir. Okay, indi bu tərəfi var. İndi keçdik sizin dediyiniz tərəf. Əgər bu xüsusi nəzarət altında deyilsə və peşəkarlar tərəfindən yönləndirilmirsə, olmaması daha yaxşıdır. Bəs biz nəyi hazırlayırıq və nəyi itirə bilərik? Biz yerli kadrların hazırlanmasını bağça səviyyəsindən başlayırıq. Biz bu modelistləri ki, hazırlayırıq artıq 6 kateqoriya üzrə. Bunlar sonra daha üstə keçəcək və qeyd edim ki, qaliblərimiz keçən il Teknofestdə Peyk modelçiliyində K1-də dünya ikincisi oldular. 9 illik Peyk modelçiliyində Azərbaycan heç bir zaman finala yüksəlməmişdi. Bizimkilərin bu ilk uğurudur və Türksat tərəfindən də bizə təşəkkür bildirildi ki, biz bilməzdik ki, Azərbaycanda belə bacarıqlı uşaqlar yetişir, gənclər yetişir. Biz medal almaq üçünmü çalışırıq? Xeyr. Biz bizim ölkənin gələcəkdəki ehtiyaclarını analiz edib, hansı qaydada faydalı ola biləcəyimiz istiqamətdə gəncləri yetişdirməyə çalışırıq ki, bu belə də olmalıdır mənim düşündüyüm qədərilə. Bilirsiniz ki, peyk modelçiliyi, raket modelçiliyindən söz düşəndə hər kəs uçmaqdan başqa belə bir məsələni heç vaxt mənə sual vermir. Ölkədə baş verən proseslərdə iştirak etmək lazımdır. Misal üçün, deyək ki, nazirlərin bir-bir adını çəkək. Ekologiya Nazirliyi. Onların keçirdiyi bütün monitorinqlər insansız aparatlarla, PUA-larla və ya peyklərlə aparıla bilir, dronlarla aparıla bilir. Bəs bunun kommersiallaşdırılması məsələsi var. Əgər bu modelistlər onu icra edə bilərsə, yerli kadrlar hazırlanmış olur. Məgər burada hazırlanan kadrlar ölkə xaricində deyilmi? Bilirsiniz nə qədər modelist var ki, hal-hazırda Kanadadadır, Fransada hal-hazırda işləyirlər. O mühitin yaradılması ki, bu uşaqlar orada çalışsınlar, o bizim mövzu deyil təbii ki, o dövlət qurumları onu fikirləşməlidir. Amma biz yerli kadrların hazırlanması üçün nə edə biləriksə, biz onu tam qanunvericiliyin əsaslarına uyğun şəkildə aparırıq və nəzarət edirik ki, səhvə yol verilməsin. Niyə dedim bu sözü? Adını çəkməyəcəyimiz hansısa bir şəxs drondan istifadə edib, hansısa bir qadağan olmuş yerə, gəl belə deməyək də, müxalif yanaşmayaq. Gəlin yanaşaq bir modelist kimi. Öz səhifəsində izləyici sayını artırmaqdan ötəri və ya digər bir həqiqəti göstərməkdən ötəri etdiyi bir hərəkət arxa planda bütün modelistlərin gələcək fəaliyyətlərini dondurur. Artıq biz nə uçuş edə bilmirik. 10 illərlə, 5 illərlə. Niyə? Çünki artıq qadağan oldu. Niyə? Nəzarət olmamışdı. Və nəzarət olmadığına görə hər kəs dron əldə edə bilirdi və hər bildiyini edə bilirdi. Mən qətiyyən müxalif yanaşmıram və ümumiyyətlə, belə deyək də, tərəfsiz bir şəxsəm. Amma bunun bir digər tərəfi var. Düşünün, xaricdən bir müəyyən edilmiş bir şəxs göndərilir və o sadəcə Xəzərin sahilindəki çəkilişi çəkib göndərməlidir aidiyyəti bir yerə. Və buna nəzarət yoxdur. Yəni bu tərəfində fikirləşmək lazımdır. Məsələn, mən müraciət edirəm Daxili İşlər Nazirliyinə ki, mən xahiş edirəm asayişin qorunmasını təmin olunsun. Adamlar birinci analiz edirlər, vəziyyəti öyrənirlər, sonra mənə təklif edirlər. Deyək ki, o 60 nəfər adam ayıracağıq, onun 30 nəfəri mülki olacaq. Hı -hı. Və izahını verirlər və mən həqiqətən də görürəm ki, bu düzgün yanaşmadır. Bu belə də olmalıdır. Görünən və görünməyən tərəfləri var. Bəli, bəli. O baxımından biz bu günlərin kadrların hazırlanmasında maksimum sizli bizli, əlimizdən nə gəlirsə. Bax, bu mediada yayımlanması belə bizə böyük bir dəstəkdir. Niyə? Bunu eşidən ən azı 50, 60, 100 valideyn öz uşaqlarını həmin gün gətirirsə ora, ki ora gətirməsi üçün də biz maksimum yenə də bu imkanlardan istifadə etmişik ki, nəqliyyat vasitəsinin pulsuz təmin olunması, hə, ona qədər artıq məsələlər düşünülübdür və Koroğlu stansiyasının 1 saatdan bir olmaqla Xəzər rayonu aviamodellərin uçuş meydançasına 1 saatdan bir təmənnası şəkildə vətəndaşların çatdırılması təmin olacaq. Həm gəlmək, həm qayıtmaq. Bax, biz bunu demək istəyirəm ki, gücümüz nəyə çatırsa onu edirik. Sizi də təşəkkür edirəm ki, vaxt ayırırsınız, bu məsələləri işıqlandırırsınız. Bu da gələcəkdə aviamodelçiliyin kütləviləşməsi və inkişafına öz töhfəsini verəcək. Buyurun, xoşdur. Ümumiyyətlə, bu modelçiliklə məşğul olan bir insanın, belə deyim də, bunu startapa çevirməsi nə dərəcədə realdır? Yəni, gəlirli bir biznes etməyi realdırmı? Yoxsa bu da, çünki belə bir növlər var ki, bu texnologiya sayəsində, hətta elə bir növlər var ki, innovasiyada siz bunu edirsiniz sadəcə olaraq təşviq məqsədi ilə, misal ola bilər. Və ya ola bilsin ki, nəyinsə inkişafına gətirib çıxardırsınız ki, nəticədə burada bayaq qeyd etdiyimiz kimi potensial uşaqlar olacaq və bunlar sonradan artıq çox beyni inkişaf etmiş bir insan kimi gedib sahibkar olacaq, yeni bir iş yeri açacaq, bir innovativ bir həll gətirəcək və s. Yəni burada sırf bu sahədə qalmaqla, bunu startapa çevirib bir biznes modelinlə bazara çıxmaq olarmı? Bazara, bəli, ölkə daxili və hətta xaricə çıxmaq olarmı? Və belə bir bəlkə misal var. Bəli, var. Mən də deyim sizə. İlk növbədə qeyd edək ki, mən özüm həm də startap təlimləri verirəm və əsasən hardware startaplarla gedir söhbət və özümüzün də bir neçə startap layihələri var. Startap ekosistemindən gedir söhbət. Kifayət qədər uğur qazanmış bir ictimai birliyik. Biz həmişə hansısa bir startapa başlamaq üçün ideya mərhələsindən söhbət açanda qətiyyən ideya mərhələsinin ilkin mərhələ olduğunu bildirmirik. Necə ki, yerin qatları var ki, yenə də göyün qatları kimi. Bəli. Göyün qatlarını biz məhz ideya, prototip, MVP və digər kimi göstərir və ideya mərhələsinə gələnə qədər də mərhələlərin olduğunu aşılamağa çalışırıq və orada xüsusilə analizlərin necə aparılmasını göstərir. Bu halda startapperlə investor arasında bir normal bağlantı yarana bilir. Əks halda isə hər biri müdafiə olunma moduna keçir. Moduluna keçirlər və bu uğura aparmır. Mən belə bir sizə vəziyyəti deyim. Deməli, əgər biz hansısa startapın yaranmasından danışırıqsa, ən uğurlu startaplar problemlərdən yaranan startaplardır. Əgər problem varsa, o problemin həlli artıq bir startap sayıla bilər. Uğurlu startap olmağı təbii ki, onun geri dönüşündən asılıdır. Kommersial baxımdan deyirəm. Amma ilk növbədə müşahidə, ondan sonra təhlil, daha sonra ideya mərhələsinə gəldikdə hal-hazırda ehtiyac varmı buna? Və təbii ki, ilk gənclərimiz ilkin olaraq asana qaçmalıdırlar. Bunun monitorinqini aparanda isə ki, dövlət qurumları göstərməlidir ki, bizim bu ehtiyaclarımız var. Və ehtiyaclar üzərindən çıxmalıdır. Hamımız yola çıxmalıyıq. Baxın, peyk modelçiliyindən gözəl, ən high level sayılır. Amerikada startap, hardware startaplarına gedir. Mən tanımıram. Onlar o şərait yaradıblar ki, gənclər artıq, məsələn, bu yaxınlarda Space Technology konfrans oldu. Mən də dəvət olunmuşdum. Mən orada müşahidə etdim proyektləri və mən gördüm ki, biz nə qədər geridəyik və nə qədər öndəyik. Geridəyik ona görə ki, Biz o imkanlardan istifadə edə bilmirik. Qabaqdayıq ona görə ki, icra olunan proyektlərdən daha yaxşı icra edə bilərdik. Vəziyyət ortadadır. Əgər biz istəyiriksə ki, bu sahə üzrə startaplar yaradaq, ilk növbədə, məsəl üçün, uğurlu startapları soruşdunuz. İki nümunə deyim. Birini raketdən, birini peykdən. Bəli. Daha sonra davam edək. 41-45-ci ildə İkinci Dünya müharibəsində Sovetlərin avia uğurları məhz Yusif Məmmədəliyevin kəşfinə bağlıdır ki, o ən uğurlu, ən yüksək oktanlı deməli avia yanacaq kəşf etmişdi. Həmin yanacağı deməli müqabilində də istifadənin müqabilində də Rus təyyarələri, Azərbaycan təyyarələri, Sovetlər deyək, təyyarələri daha hündür məsafəyə qalxa bilirdi və donmurdu. O dövrün ən yaxşı startapı sayıla bilərdi. Amma B2B ayrı şeydir, B2C ayrı şeydir, B2C ayrı məsələdir. İndi isə Azərbaycanlı gənclər yaxşı bir model ortaya qoyublar. Hal-hazırda ekoparafin layihəsi var və həmin layihənin unikallığına mən özüm yəni məəttəl qalmışam. Niyə? Çünki gənclər orada öz bacarıqlarını o qaydada qoyublar ki, bilirsiniz də parafin yanacağı, parafin özü bir bərk maddədir. Bəli. Və onun da növləri var. T1, T2, P1, P2 var və yağlılıq dərəcəsinə görə daha saf, daha üstün sayılır ki, ondan biz də istifadə edirik əslində. Belə deyək, xanımlar kosmetikada, bəli, kremlərdə, kənd təsərrüfatı onu istifadə edir meyvələrin üzərinə. Bəli. Və ya hansısa bir həşəratlardan zərər versə qorunmaq üçün. Kilsələr və digərlər istifadə edir şamların hazırlanması. Düzdürmü? Tibb də istifadə edir müalicədə. Bəli. Azərbaycanlı gənclər isə raket yanacağı ortaya qoyublar ki, çatdırmadılar o vaxt Astronomik Konqresində təqdim etməyə. Amma növbəti yarışlarda mənə elə gəlir ki, onu təqdim edəcəklər. Çünki biz də dəstək olmağa çalışırıq. Yəni özəlliyi nədir? Yəni bu yanacağın özəlliyi daha iş əmsalı var, faydalı iş əmsalı. Daha üstündür və ən vacib məsələ. COP29-da da bu qeyd olundu və onlar birinci yerə çıxdılar. CO2-nin daha az atılması. Okay. Yəni daha zərərli qazların daha az ixrac olunması. Bu bugün çox mühüm bir məsələdir və bunu Azərbaycanlıların nail olduğunu mən çox sevinirəm. Ümumiyyətlə mən yanaşma belədir. Əgər analiz olunmuş bir rapor varsa, mən mütləq onun üzərindən başlayıram. Düşünün, gənclər göndəriblər həmin deməli yanacağı Rosatoma, Rusiyaya. Oradan analizlər alıblar, onun üzərindən daha da təkmilləşdirilib. Sonra Türkiyədəki deməli Navart Space və digər şirkətlərə göndəriblər, artıq test mərhələsindədirlər. Əslində çox maraqlı diskussiya gedir. Sadəcə olaraq bitirməyə vaxtımıza yaxınlaşırıq. Son bir sualım olacaq. Qısa olaraq imkan olsa cavablasanız. Bu aerokosmik modelçiliklə maraqlanması üçün valideynlərə və ola bilsin uşaqlara nə tövsiyə edərsiniz? Yəni nəyəsə baxsınlar və ya nəyə fikir versinlər. Misal üçün uşaqda bu marağı oyatmaq üçün ola bilsin ki, sırf aerokosmik modelçiliklə bağlı bəlkə hansısa bir bəlgəsəllər var və nə bilim ola bilsin ki, bəlkə hər hansı bir kanal var, baxmalıdır, Discovery-ə baxmalıdır və valideynlərin ümumiyyətlə uşaqlarda buna maraq oyatması üçün nə etməlidirlər? Yəni belə bir ilk növbədə gərək mən öz valideynlərimə baxım, sonra digər valideynlərə baxım və öz uşaqlığımızı götürək, sonra digər. Biz elə bir unikal bir xalqıq ki, bizim müsbət tərəflərimiz də var, mənfi tərəflərimiz də var. Bu məsələdə mentaliteti nəzərə almadan danışmaq olmaz. Nə qədər də hansısa bir Discovery-ə baxılsa, bu təfəkkür formalaşdırılmır. Təfəkkürün formalaşdırılması isə sizdən, bizdən asılıdır. Mənim məsləhətim əgər bir önəm daşıyırsa, mənim məsləhətim odur ki, valideynlərdən çox xahiş edirəm. Əgər uşaq qayçısını götürüb pərdəni kəsibsə, onun əlindən vurmaq olmaz. Əgər kağızdan nəsə düzəldirsə, ona şərait yaradın. Əgər evdə nəyisə qırıbsa ki, söküm, ondan nəsə düzəldə bilim və uğursuzluğa Düçar olubsunuz. Siz də qoşulun və siz də onun ikincisini sökün onunla birlikdə. Ona motivasiya olun, stimul yaradın. Qadağalar qoyun. Uşaqlara vaxt ayırmaq lazımdır ki, mən özüm də onu edə bilmirəm. Əgər velosipedin sepi çıxıbsa və ya təkəri boşalıbsa, usta yanına getməmişdən qabaq Özünü açarları düzəltməyə çalış. götürüb çalışmaq lazımdır o uşaqla onu etməyə. Tövsiyəm ancaq bu ola bilər. Başqa da deyəcəyimiz heç bir şey reallaşmayacaq onsuz da. Aydın. Gərək bax bu qaydada özümüzdən başlayaq ki, o uşaqların yaradıcılıq bacarıqlarının inkişaf etdirilməsi üçün əgər baxın uşaq gəlib az yaşlı bir uşaqdır, gəlib üzr istəyirəm sən palçıqdan nəsə düzəltmək istəyirsə, olmaz demək ki, üstünü batırırsan. Hətta gəlib ona kömək eləmək lazım. Biraz da su tökün Bəli. və ya siz də bulaşın Prosesə biraz. qoşulun. Bax bu qədər. Mən bunu belə görürəm. Təşəkkür edirəm Ceyhun bəy. Çox Çox sağ maraqlı diskusiyaya görə. İnnovator podkastının növbəti verilişində görüşənədək.